Kanalımıza müracaət edən Mahir Şükərov bildirir ki, onun qızı 7 ildən sonra əkiz övlad sahibi olub. Deyir ki, hal-hazırda övladı Leyla Medical Center'da yatır. Bura özəl xəstəxana olduğu üçün vətəndaşın artıq ödəniş etməyə imkanı çatmır və buna görə də yardım istəyir. Təfərrüatlar video müracaətdə. Şükərov Mahir Nadirşov, mənim qızım burada yatır. 7 ildən bəridir ki, onlar gözləyirlər, dünyaya 2 evlad yatırıb. Aha. 2 oğullar, oğul evladı. Yəni, bugünkü günə kimi nə qədər imkanım var idi, köməklik elədim. Nə qədər varım vardı, boynum, malım, hamısı satdım, verdim köməkli. İndi bugündən sonra gücüm çatmır. Və mən xahiş edirəm, hörmətli Vice Prezident Mehriban xanımla, İlham Əliyevdən, mənə bu işdə maddi tərəfdən kömək eləsin. Gün olur, 24 sütka ərzində 100 maaş çıxır, 1000 maaş çıxır. Mən də kəsib ailəyəm, özüm də 400 maaş çıxır da bir uşaq, belə deyək. Özüm də kəsib ailəyəm, bağban işlədəm, aydın səlləm aparadam. Amma mənim heç nəyim qalmayıb. Mən sadəcə kömək istəyirəm, mən xahiş edirəm ki, mənim nəvəmə kömək eləsin. Bizim uşaq biraz vaxtdan əvvəl dünyaya gəlib. Onlar bir dəqə sünni nəfəs deyilən bir şey var, onlar nəfəs alırlar. Köməkliyi biz eləyiblər deməkdir. Yəni, məsələn, 100 fayda 20 faiz köməkli eləyiblər, demirəm köməkli eləyiblər. Amma bundan sonrası hələ bir 47 gün, 48 gün burada qalmalıdır. Ona görə də pul tələb edirlər, mənim də pulum yoxdur. Hələ bir başqa xəstəxanada da yer yoxdur ki, bir köməkli olsun, mən gedim orada, nəvələrimi orada yatırırım. Ona görə qalmışam çıxılmaz vəziyyətdə, mən yenə də öz fikrimi bildirirəm ki, mən istəmirəm də mənim qızım bu pis vəziyyətdə qalsın. 7 il gözləyəndən sonra ki, oğul dedilər, Azərbaycanın gəldiyi əsgərlər. Mən istəmirəm bu uşaqlar tələf olsun. Xahiş edirəm mən adəti qurumlardan, ümumiyyətlə yenə deyirəm, hörmətli Mehriban xanımdan, İlham Əliyevdən, mənə kömək eləsin. Bir özəl xəstəxanalar da mənim, mən sizə nə deyə bilərəm? İmkanım yoxdur, mən sizə heç bir kömək eləyə bilmərəm. Bura özəl xəstəxana. Dövlət xəstəxanası olsaydı sizdən olardı. Amma özəl olduğu üçün bunlar da mənə kömək eləməyə imkanları yoxdur bunu, yoxsa eləmirlərmi, mən onu başa düşürəm. Yəni, Siri qalsın burada. Sağlam olsun. Yəni, burada 7 aydır, burada mənim üzr işləyəm daha qoyduğum pullar qarşısında mənim daha qoyduğum. Mən o summanı açıqlamaq istəmirəm. Yəni, çeklər mənim əlimdə durur. Çeklər hamısı əlimdədir. Sadəcə, bu gündən sonra mənim imkanım çatmır kömək eləməyə. Qalmışam evlad qarşısında, aziz qalmışam. Heç bir köməyim olmadığına görə aziz qalmışam evlad qarşısında. Bir sütka keçir, ikinci sütka, ya yaxud da iki sütka keçir, üçüncü sütka pul burada olmalıdır. Olmadığı halda, əks halda deyirlər ki, çıxarılır. Özəl ödənişi ödəmədim deyir. Özəl xəstəxana olduğuna görə, bunlar deyir, bura özəl xəstəxana. Ümumiyyətli deyilən bir yer var, ora göndərmək istəyirlər. Lakin orada da yer yoxdur. Yəni, oradan əlaqə saxlayırlar, orada yer yoxdur. Orada heç bir, bütün yerlər hamısı zanitdir. Mən özüm şəhid ailəsiyəm. 92 yaşımda dədəmə üzr istəyirəm. Yoldaşım baxır, yoldaşım da pensiyalar, onu da kəsiblər. İndi bir quru maaşla mən necə ödəyim? Hətta mənim uşağım bir dəqiqə pulluya düşüb. Dövlət akademiyasını, neft akademiyasını qutarıb. İndi isə magistraturanın ikinci kursundadır. Onu bir təhər ödəmişəm. İkincini isə 3800 bir dəqiqə mənim dövlətə verəcəyim var. 200 maaş vermişəm 2 il ərzində. Verə bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.